Bəli qardaşlar, artıq Ramazanın yəni bir həftəsi geridə qaldı. Yəni yoxsuz Ramazan ayı həqiqətən də sürətlə keçən aydır. Ona görə Allah Azze ve Celle Quran-ı Kerimdə nə deyir? Əyyamən məududət. Sayılı günlər, az günlər, bir neçə gündür Ramazan. Bu bir neçə gündə müsəlmana vacibdir ki, gücünü toplasın. Qüvvətini toplasın. Qüvvətlə girsin bu aya, qüvvətlə davam eləsin bu ayda. Bəzən elə qardaşlar olur ki, iki gün qüvvətli olur, üçüncü gün olur zəiflərdən. Qüvvət iki növdür. Alimlər deyir ki, qüvvət iki növdür. İman qüvvəti, bədən qüvvəti. İman qüvvəti, bədən qüvvəti. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əl-müminul qavi xayrun və əhəbbu iləllah minəl-mümin əd-daif. Deyir ki, güclü mümin Allaha daha xeyirli və daha sevimlidir zəif müminlər. Burada güclü deyəndə iki şey qəsd olunur. Həm iman gücü, həm də bədən gücü. İman gücü, bədən gücü. Bax, Ramazanda insanın iman gücü və bədən gücü ortaya çıxır. Və bəzən görürsən ki, insan yaşlıdır, qocadır. Amma bədəni qüvvətli olub, yəni muskulları yekə olandan daha güclüdür Ramazanda. Nəyə görə? Çünki o daha çox Quran oxuyur. Daha çox ibadətlərə fikir verir. Ramazanda qüvvətlidir. Amma bəzən baxırsan ki, bədəni qüvvətlidir, imanı qüvvətli deyil. Ramazanda qüvvətli ola bilmir. Ramazanı boş keçirir. Ona görə mütləq şəkildə insan iki gücün ikisində cəm eləməlidir. İman qüvvəti ilə bədən qüvvəti ilə. Və həmçinin, yəni Ramazana, yəni Ramazanda möhkəm qalmaq, ibadət üzərində möhkəm olmağın alimlər tövsiyə edirlər ki, qəlbində kiməsə qarşı kin, nifrət varsa çıxart. İbn Məsud radiyallahu anhu deyir ki, biz Ramazana girməmişdən öncə bütün yəni insanlara, bütün müsəlmanlara qarşı kimdə əgər kim varsa, kimə qarşı kim varsa çıxardardıq deyir. Ona görə bax, hətta bizə müxalif olsa belə. Bax, əgər doğru mənhəc sahibidir, doğru əqidə sahib, çıxart, kini çıxart, fayda verməyəcək. Ola bilsin ki, əziyyət versin sənə, o kin, küdürət, bunlar niyə belə eləyirlər? Amma heç də olmaz, çıxart. Görəcəksən ki, o kini çıxardan kim başdan faydalanmağa? Çox qəribədir. Tustari rahimahullah deyir ki, haramun aləl qalbi en yədxuləhun nur fihi şeyin mimmə yəkrahuhullah və azzə və cəl. Deyir ki, böyük alimlərdən Tustari rahimahullah. Deyir ki, o qəlbdə ki, Allahın ikrah etdiyi şey var, Allahın nuru girməz, deyir o. Bax, Ramazanda faydalanmaq istəyirsənsə İbn Məsudun nəsiyyətinə qulaq as. Deyir ki, İbn Məsud radiyallahu anhu, deyir, kin çıxart. Biz deyir, kinləri çıxardardıq, sonra Ramazana girərdik. Amma heç də olmaz. Yəni, əgər yəni, əksəriyyəti gedibsə, heç də olmaz, insan qayıda bilər. Hətta əksəriyyəti geçsə belə Ramazanın. Amma hələ Ramazanın əvvəlindəyik. Özümüzün qüvvətini möhkəm toplamalıyıq Ramazan üçün. Və həmçinin, bax, Ramazan ayı, bu üçüncü, yəni birinci nə idi? Qüvvət. Qüvvət barədə Allah Azəvə Cəllənin tövsiyələri var. Tək alimlər belə demir. Allah Azəvə Cəllə deyir ki, Ya Yahya, xuzil kitabə bi quvva. Ey Yahya, kitabdan möhkəm yapış. Ona nazil etdiyi kitabdan. Biz də Quranla nə eləməliyik? Möhkəm yapışmalıyıq. Allah Azəvə Cəllə deyir ki, Va'tasimu bi həblilləhi cəmiyən. Allahın ipindən möhkəm yapış. Həmçinin Abdullah ibn Abu Davud rahimahullah öz Həiyyə kitabını başlayanda deyir ki, Qurandan və sünnədə möhkəm yapış. Təməssək bi həbdillahi və təbi'il hüdə və lə təku bid'iyyən ləalləkə tuflihu və din bi kitabi illahi və sünən ləti ətət an rəsulillahi təncu və tərbəhu. Deyir ki, birinci iki baxın, təməssək bi həbdillah və təbi'il hüdə Allahın ipindən möhkəm yapış, möhkəm tut. Hidayət yoluna tabi ol. Və din bi kitabi illahi özü və Allahın kitabını din elə, yol elə, mənhəc elə. Deyir ki, vadim bi kitabillahi və sünənilləti ətət an rəsulillah. Bəs Allah rəsulundan gələn sünnələri özvən inə din elə. Allah rəsul sünnəsi ilə yapır. Baxın, nədir, möhkəm tut. Və sonra deyir ki,
ve sünnet et Resulullah tencu ve terbahu. Eğer böyle etsen sen nicat taparsan ve sen kazanarsan. Ona göre insanlar Ramazan'da iki növ olur. Kazananlar, uzanlar. Kazananlar kimlerdi? Vaxtın qadrını bilenler, faydalananlar. Uzanlar kimlerdi ki vaxt geçirenler? Orada burada vaxt geçirenler. Ona göre birinci Allah Azze ve Celle nəsiyyəti odur ki, qüvvətlə, möhkəm yapışmaq. Həmçinin Bəni İsrailə əmr eləmişdi Allah Taala. Deyir ki, "Və iz axadnə misaqakum və iz axadnə misaqə Bəni İsrailə la təəbudunə illəllah və bil valideyn ihsana. Və iz axadnə misaqakum və rəfa'nə fəvqakum tura xuzū mə ətinəkum biquvvə." Deyir ki, biz sizə vəsiyyət etmişdik və dağı sizin üzərinizə qaldırmışdıq və sizə demişdik ki, bu vəhidən möhkəm yapışın. Bax, dağı üstə, Allah Azze ve Celle dağları üstünə qaldırmışdılar. Hətta yəni təfsir alimləri deyir ki, onların bir gözü oradaydı, bir gözü aşağıdaydı. Ki, deyirlər ki, bu dəqiqə başımıza düşəcək bu dağ. Demişdik, bax, dağı üzərinizə qaldırmışıq. Gör, Allahın onlara nə qədər möcüzələr göstərir. Yəni, bundan möhkəm yapışmasaq, başımıza deyəcək bu dağ sizin. Yəni, onlar bizə ibrətdir. Ki, əgər biz də möhkəm yapışmasaq, bizim də başımıza dəyə bilər. Yəni, bəlalar. Sünnəyə tabi olan insan, Qurana tabi olan insan, Ramazanı düzgün, yəni keçirən, düzgün, faydalanan insan, ona həqiqətən də iki xoşbəxtçiliyi üz verir. Birincisi, dünya bəlalarından salamat olur. İkincisi, ahirət əzabından salamat olur. Və xüsusən Ramazan elə bir bərəkətdə aydır ki, kim bu ayı düzgün şəkildə qeyd eləsə, o birisi Ramazana qədər xeyir qapıları açır özünə. Bax, həqiqətən, bu Ramazan otur faydalan, vaxtını boş keçirmə. Görəcəksən, Allah sənə necə qapılar açır. Heç vaxt ağlıva gəlmədin, heç vaxt bilmədin, dünyavi və dini qapıları Allah-Tala açacaq sənə üçün. Və həmçinin birinci qüvvətlə yapışmaq. İkincisi nə oldu? Ha? İkincisi qəlbdən pis şeyləri çıxarmaq. Kinləri çıxarmaq. Üçüncü. Diqqət elə ən önəmli yeridir. Ən önəmli yerisi burasıdır. Diqqətli olmaq lazım. Çayı sonra içərik. Bax, Quran-ı Kərimdə oruc haqqında gələn birinci ayəyə bax. Gör Allah Taala nə istəyir bizdən orada. İki ayuhəlləzin əmənun. Kutubə aleykumus siyam. Kəmə kutubə aleykum min qablikum. Ləalləkum təttəqun. Ey iman gətirənlər, bu oruc sizə vacib oldu. Necə ki, sizdən əvvəlkilər vacib olmuş. Nə üçün? Təqvalı olasınız deyə. Bunu Allah Rəsulullah hədisində izah edir. Deyir ki, rubba saimin leysə ləhu min siyamihi illəl cu'u vəl ataş. Deyir ki, bəzi oruç tutanlar var ki, onların oruclarından onlara qalan acılıq və nədir? Yorğunluq, susuzluqdur. Acılıq və susuzluq. Ancaq o qalbına. Yəni, nə deməkdir? Faydalanmayın. Yəni, hər şeyin oruc olmalıdır. Gözün oruc olmalıdır. Əllərin oruc olmalıdır. Vaxtı düzgün dəyərləndirmən oruc olmalıdır. Ona görə bu şey, buradan o ayrıdır ki, qoruyasan orucu. Əgər oruc tutub, orucdan sonra səndə dəyişiklik baş vermirsə, bu ayı əməl eləməmsən deməli. Mütləq şəkildə hər Ramazan sənə dəyişməlidir. Hər Ramazanda dəyişməlisən. Ona görə oruca diqqət elə. Mən orucam. Və bu aylar, bu günlər azdır. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Rubba qaimin leysə lehu min qiyamihi illə səhər və təəb." Deyir ki, elə namaz qılanlar var ki, gecə namazına dururlar. Deyir onlara gecə namazından qalan deyir, gecənin səhərə qədər oyaq qalmaq və yorğunluq olur. Vəssalam. Yəni, əcir yox, savab yox. Nəyə görə? Çünki təqva hasil olmur. Ona görə. Amma durur yoxsa durmur? Durur. Deməli, əsas orucu tutmaq, əsas namazı qılmaq deyil. Əsas Allahdan qorxmaqdır. Əgər sən Allahdan qorxub, gedib başqa-başqa yerlərdə, çayxanalarda və s. yerləri boş-boş vaxtlarını kimlə gəldi oturub keçirsənsə, nə faydası var bu orucun sənə? Nə faydası var? Ona görə diqqət elə. Diqqət elə, Allah sənə nəsiyyət edir. Deyir ki, bax, bu güclü yapış bundan. Qəlbindən kin-küdrətçi çıxar.
Həmçinin bu oruç səni hara aparmalıdır? Allah təqvasına. Əgər sən haramları tərk eləmirsənsə, sən onda, yəni bu orucdan faydalanmamışsan. Əgər sən siqaret çəkən idinsə, mütləq şəkildə siqareti atmalısan. Çünki bu siqaret böyük günahlardan təbzirdir. Bu, haramda israf etməkdir. Bir var halalda israf etmək, bir də var haramda. Özürdə qüvvət topla. Elə bir insan yoxdur ki, o insan Allahla səmimi olsun, tövbədə, Allaha qayıtmaqda mümkün deyil ki, Allah onu yönətməsin. Mümkün deyil. Bütün haramlar elədir. Əgər insan həqiqətən Allahla sadiq olarsa, Allah da onunla sadiq olar. Əgər kim Allahla sadiq olarsa, Allah da. Əgər kim amma Allahla sadiq olmazsa, yəni günahlar davamiyyətli olarsa, o günahlar insanların arasında yayılacaq. Bir dəfə gizlədəcəksən, iki dəfə gizlədəcəksən, üç dəfə gizlədəcəksən, 5, 10, 15, Arhamur Rahimin, Sittir olan Allah, örtən Allah gizlədəcək. Heç kim görməyəcək o günahları. Amma bir gün artıq insanlar görəndə bil ki, ağvı çıxarmısan artıq. Yəni, necə ki deyirlər, artıq ağ eləmirsən. Yəni, Rəhmana qarşı həddi aşmısan artıq. Kimə qarşı? Rəhmana qarşı. Ona görə açıb göstərir cəmaata günahları. Allah qorusun. Və bu, çox bədbəxtçilik halıdır. Ona görə bu hala düşməmişdən qabaq qayıtmaq lazım. Tövbə eləmək lazım. İnsan gələr Rəbbinə. Çünki insan Rəbbi insana xeyir istəyir. Allah da bizim üçün, Allah heç kimə zülüm eləməz. İnsan öz-özünə zülüm eləyəndir. Allah da da istəyirəm ki, bizim günahlarımızı örtsün. Allah da da istəyirəm bizim günahlarımızı bağışlasın. Və Allah da da istəyirəm ki, bizi Ramazandan Yəni, günahlarımız bağışlanmış halda çıxmağa Allah müvəffəq eləsin. Həqiqətən müvəffəq olan kəs, Allahın müvəffəq etdiyi kəsdir. Və axiru da'vana, elhamdülillahi rabbil aləmin, subhanəkallahu və hamdik, əşhədu an la ilahə illə ənt, əstəğfiruka və tub iləyk.